Bugünə qədər metil spirti zəhərlənməsi ilə Klinik Tibbi Mərkəzin toksikologiya şöbəsinə 24 nəfər daxil olub, onlardan 14 ölüb. Bu barədə şöbənin baş həkimi, baş toksikoloq Azər Maksudov bildirib. Onun sözlərinə görə metil spirti zəhərlənməsi ilə ötən həftə 2 nəfər müraciət edib, ölüm hadisəsi olmayıb. Bundan əlavə 2 nəfər sirkə turşusu zəhərlənməsi ilə daxil olub, vəziyyətləri ağırdır. Həmçinin 3 nəfər dərmanların allergik reaksiyası nəticəsində bizə müraciət edib. Bugün Əli Kərimlinin doğum günü ilə əlaqədar onlara getmək istəyən AXCB rəyasət heyətinin üzvləri Səadət Cəhangir və İradə Nəriman onun yaşadığı evin blokunda saxlanılaraq polis bölməsinə aparılıb və 4 saat bölmədə saxlanıblar. Baxmayaraq ki, onların hərəkət üçün icazələr olub, bu barədə Səadət Cəhangir məlumat paylaşıb. Start. Bugün Əli bəyin 55 illik yubileyi ilə bağlı yazı hazırlamaq məqsədi ilə onlara getməliydim. AXCB Ali Məclis sədrinin müavini İradə Nəriman da SMS icazəsi ilə mənimlə birgə getmək istədiyini bildirdi. Təxminən saat 12:00-da Əli bəyin blokundan içəri girmək istədikdə mülkü geyimli 4 nəfər üstümüzə cumdu. Özlərini təqdim etmədən onlarla getməli olduğumuzu bildirdilər. İsrarla özlərini təqdim etmələrini tələb etsək də nəticə olmadı. Sonra bizi Nəsimi rayon 21-ci polis bölməsinə gətirdilər. Bölmədə heç bir kobud davranış göstərilməsə də saat 16:00-a kimi bizi orada saxladılar. Protokol tərtib etdilər. Mənim jurnalist vəsiqəm İradə xanımın SMS icazəsi olmasına baxmayaraq 100 manat cərimə edilərək buraxdılar. Hamıya bir daha əyan olsun ki, Əli Kərimin evi həqiqətən blokadadadır. Evin qarşısında da polis postu keşik çəkir. Bir daha aydın olsun ki, hakimiyyət Əli Kərimliyə qarşı heç bir qanuna və mənəviyyata sığmayan yollardan istifadə edir. Statın sonu. O qeyd edib ki, baş verən hüquq pozuntusu ilə bağlı məhkəməyə müraciət edəcəklər. Azərbaycan Respublikasında 39 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb, 59 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verib. Hazırki dövrədə ölkəmizdə 1717 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 1221 nəfər müalicə olunaraq sağalıb, 22 nəfər vəfat edib, 474 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 15 nəfərin vəziyyəti ağır, 22 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabildir. ABŞ Dövlət Departamenti hesab edir ki, Ermənistan, Azərbaycan və Rusiya Avropada adi silahlı qüvvələr haqqında müqaviləni pozur və ya ona əməl etmir. Bu barədə Dövlət Departamentinin silahlara nəzarət, onların yayılmaması və tərk silah üzrə sazişlərə və öhdəliklərə əməl edilməsi adlı yeni hesabatında deyilir. Bu silahlara nəzarət və ölkələrin beynəlxalq öhdəliklərə əməl etməməsinə dair illik hesabatdır. Hesabata əsasən 2019-cu ildə Ermənistanda zirehli texnikanın ümumi sayı əvvəlki də kərbi texnikanın məhdudlaşdırılması haqqında saziş ilə icazə verilən həddini aşır. Bundan əlavə, həmin müqavilə üzrə bir sıra digər öhdəliklərin yerinə yetirilməməsi də narahatlıq doğurur. Hesabatda Azərbaycanla əlaqədar deyilir. Ölkədə ümumi silah sayı 2019-cu ildə həddi aşmaqda davam edib və müqavilənin bəzi digər öhdəliklərin yerinə yetirilməməsi baş verib. Dövlət Departamenti Azərbaycanın Viyana sənədinin tələb etdiyi kimi 2019-cu ildə əsas hərbi təlimlər barədə xəbərdarlıq etməməkdə ittiham edib. Azərbaycan Mərkəzi Bankının İdarə Heyətinin qərarı ilə Azərbaycanda fəaliyyət göstərən daha 2 kredit ittifaqının lisenziyası ləğv edilib. Bunlar Sumqayıt şəhərindəki Böyük İstisu və Quba rayonundakı Əlif kredit ittifaqlardır. Son nəticədə ölkədə kredit ittifaqlarının sayı 45-dən 43-ə düşüb. Almaniya Federal Hökumətinin İnsan Hüquqları üzrə müvəkkili Barbel Kofler Azərbaycan Ali Məhkəməsinin İlqar Məmmədovə bəraət verməsinin ölkədə insan hüquqları sahəsində mühüm addımlar atılacağı ilə nəticələnəcəyinə ümid edir. Azərbaycan Ali Məhkəməsinin Real Partiyasının sədri İlqar Məmmədovun ədalətsiz məhkumluğunun ləğv etməsi və onun hüquqlarının tam bərpası barədə 24 aprel tarixi qərarı çoxdan gözlənilirdi. Ümid edirəm ki, Azərbaycan Avropa İnsan Hüquqları Məhkəməsi və Avropa Şurası Nazirlər Komitəsi ilə yenidən əməkdaşlıq etməsi və bu əməkdaşlıq çərçivəsində öz öhdəliklərinə əməl etməsi üçün atdığı bu ilk addım Azərbaycanda insan hüquqları ilə bağlı vəziyyətin yaxşılaşdırılması üçün gələcək mühüm addımlarla izlənəcək, Barbel Kofler bildirib. Almaniyanın insan hüquqları üzrə müvəkkilinin fikirlərini bu ölkənin Azərbaycandakı səfirliyi Facebook səhifəsindən paylaşıb. Ölkə başçısı İlham Əliyev Azərbaycan Respublikasının Milli Məclisi deputatının statusu haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikasının qanunu təsdiqləyib. Dəyişikliklə qanunun 4-cü maddəsinin aşağıdakı məzmunda 2-ci hissə əlavə edilib. Karantin rejiminin tətbiqi ilə əlaqədar ölkə ərazisində sərbəst hərəkətə qoyulan məhdudiyyətlər deputata onun şəxsi və xidməti nəqliyyat vasitələrinə şamil edilmir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.